Sen becereceksin. Yol ihtiyacı çiz. Maket var. Gözüm kırmalı, adamın adamı mevbalası kırmalı, ay o günleri yaman izleyelim gelesin, ay lay lay meleği sakalan, sen lay lay lay, sen lay lay lay, mamut dayım. Yine günleri ay üstüne kızın kurmalı, ay meleği sakalan, ay mamut dayım. Senin kızlarında böyle böyle duaysız oğlana, bağışsız oğlana kurmalı. Ortalık bunu harbeni kör edenlere verdi. Ki bu tırsız bağlıdır. Kime ne inanmıştı? Kime ne inanmıştı? Belki de gidip görersiniz ki bu yaşadığı arazide Bəxtiyardan sakin, bundan mülayim uşaq oldu. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Qazılarından, Allah taladan şapad edirəm. Bəxtiyar bizim gözümüzün qabağında böyüyən uşaq. Əsgəriyə gedir. Bəxtiyar əsgəriyə gedəndə deməli yola saldı buradan. Məcuniyyətə gəldi, dedi ki, əmin, hər şey yaxşıdır. Sağ olsunlar, yaxşı qulluq eləyirik. Hərbi komandirimizdə. Cənab prezidentimizin qayğısı var üstümüzdə. Yəni ki, belə elə bilsən ki, istirahətə gedir, amma harbiyə yox. Yəni ki, belə çox səmimi uşaq, ürək açıq, saf, nə deyim valla. Həyatda deməli, bütün qonşularımız onun başlandısı ki, belə heç birini qoymazdı ki, əlində bir şey yaparsın. Deyərdi ki, əmi, xala, mən buradayım, mən özümü aparasam, narahat olma. 23-cü ilin sentyabrın 13-ü, saat 9-un yarısıydı, mənə zəng gəlirlər ki, bəs, Məhəmməd müəllim, bəs sizin qardaşınız oğlu şəhid olur. Mən daha heç nə demədim, dedim ki, yəqin bəlkə bir yalan bir ola bilər də, ki, təlaşa düşməsinlər. Sonra saat 11-di, təzədən zəng elədi mənə ki, dayı, bəs Bəxtiyar şəhid oldu. Erməni vicdansızlara qarşı döyüşdə qəhrəmancasına hərək olur. Yenə deyirəm, Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də Allah taladan şəfa diləyirəm. Şəhidlər ölməz, vətən bölünməzdir. Allah hamısına rəhmət eləsin. Bugünkü günün şəhid qardaşımız Muradov Bəxtiyarın doğum günüdür. Cənnətdə olan ilk doğum günüdür. Allah ailəsinə, yaxınlarına, həmçinin biz qazilərə səbir versin, dözüm versin ki, bugünkü gündə qardaşımız yalnızlı deyil, cənnətdədir. Yəni də Allah Taala şəhidlərimizə rəhmət eləsin, ailəsinə səbir versin. Mən şəxsən belə tanışlığım yox idi, lakin şəhidimiz Bəxtiyarın əmsi oğlu Muradov Pərvin Qazi döyüş yoldaşım olub, yəni bir yerdə döyüş yolu keçmişik, oradan tanıyıram. Evlad qəlbin meyvəsidir, şirin meyvəsidir ömrün hər fəslində. Evladın böyüyər, nəvən də olar, ondan da şirin olar sənin için. Saxtakarları, oğruları, xalqın malını qarət edənləri nümunə göstərdik. Onları sevdik. İndi gərəkdir ki, sizin də boynunuzda düşən təhdid üçün evlatlara, nəvələrə, Bəxtiyar kimi uşaqları təbliğ edəsiniz.